Milletimiz var olsun, dövlətimiz var olsun və bizlər var olaq. Biz nə qədər var, böyüklərimiz yaşayacaqdır. Müxtirət yaram. İctimaiyyətin hörmətini, xalqın sevgisini qazanmaq heç də hər bir aktrisaya nəsib olmur. Bugün bura gələn bu hörmətli insanların, teatr sevənlərin, Amalia xanımın sənətinə böyük qiymət verən insanların gəlişi bir daha bunu sübut edir və Ağbirçək ananın əlində gül dəstəsi ayaq üstə dayanıb bu səhnəyə baxması elə Amalia xanıma xalqımızın olan böyük bir hörmətidir. Mən sadəcə söz taparam ki, tapa bilmirəm ki, nə qədər cürətli, nə qədər iradəli, nə qədər özünə əmin olmalısan ki, xəstə ola-ola sən gəlib axırıncı dəfə ayın 31-də bax bu səhnədə bələdiyyə teatrının tamaşasını təşkil edəsən və sonra gedəsən. Bu, bilirsiniz, hər adama nəsib olmur. Sənət adamları var ki, hər şeydən qırağa, kənara çəkilirlər. O, axıra qədər bu teatrı yaratdı, bələdiyyə teatrını və yaşatdı da. Son nəfəsinə qədər. Ayın 31-də o tamaşadan sonra, ayın 1-də Yeni Azərbaycan Partiyasının Səbail Rayon Təşkilatının hesabat yığıncağı idi və mən orada iştirak edirdim. Mən yəni xalqın Amalia xanıma olan o böyük sevgisini deyirəm. Orada təşkilatın sədri, hörmətli professorumuz Şəmsəddin Hacı Amalia xanım haqqında, onun sənəti haqqında, onun bələdiyyə teatrı haqqında bir xeyrəm söhbət elədi və inanın ki, qulaq açdıqca hamımız bir fəxr hissi, qürur hissi keçirirdi ki, bizim Azərbaycan milli teatr sənətində, kino sənətində, televiziyasında belə bir qüdrətli aktrisamız olur. Amalia xanım 19 yaşında bu səhnəyə atılır və bir ulduz kimi parlayır. Və onun gəlişi ilə neçə-neçə gənc qızlar məhz bu səhnəyə meyil edirlər. Gəlirlər, aktris olurlar və həmişə də Amalia xanımı hörmətlə, izzətlə necə deyib qarşıdırlar. Amalia xanım uzun müddət Azərbaycan Teatr Xadimləri İttifaqının ən fəal üzvlərindən biri olub. Bütün yubileylərdə, tədbirlərdə yaxından iştirak edib. O ittifaqın sənətkar medalına layiq görülüb. Neçə dəfə fəxri fərmanlarla təltif olunub. Yəni, belə bir sənətkarın olması, bilirsiniz, deyir, aktyorun ömrünün uzunluğu onun yaratdığı obrazların uzunluğu ilə ölçülür. Amalia xanım bu səhnədə elə rollar yaradıb, Azərbaycan televiziyasında, Azərbaycan kinosunda elə rollar yaradıb ki, onlar uzun illər yaşayacaq. Hamımızın qəlbində olacaq. Bugün, əlbəttə, bizim hamımız üçün çox ağırlı bir itkidir. Hamımız kədərlənirik, qəmlənirik, amma onun əziz xatırı, sənəmşə bizim qəlbimizdə yaşayacaq. Mən fürsətdən istifadə edərək Amalia xanımın doğmalarına, yaxınlarına baş sağlığı verirəm. Səbirli olsunlar, Allah rəhmət versin. Xalq artisti Rafael Dədər. Xanımlar özünə var. Amalia xanım, çox söz demək var. Kədəri, hissəri, danışmaq da çətin. Amma mən özümə borc bildim, onun böyüklüyündən danışır. Onun bu səhnənin vurğunu olduğundan danışır. Belə bir epizod oldu, Natavan tamaşası. Mən Xasay xanım deyirəm, Amalia xanım borçluq alınadı. Məni bir bacı danlayıb, çağırıb doğma vətənə, gəl Dağıstana. Sən niyə Şuşa qalasını oturmuşsan? Mən də qiriyyətlənib gedirəm, yapıncını götürürəm və belə bu yana çıxanda Amalia xanım, Natavan çıxır qarşıma ki, niyə belə əsərsən, Xasay?
Hara belə, niyə belə həyəcanlısın? Həmin gün tamaşada Amalia xanım orada yoxdur. Mən də çıxar-çıxar görürəm, yoxdur. Açığı qalmışam belə, mən deyim. Böyle bir vida səhnəmiz var. Biz vidalaşırıq, mən çıxıb getməliyəm. Amma bundan o bir 15 dəqiqəli səhnəmizdir, Amalia xanım yoxdur. Mən başladım özümdən improvizasiya etməyə. An olsun, hasayir, belə olsun, belə olsun, sən niyə atıb gedirsən, belə. Başladım çağırmağa, Banu, oyan, yatıb. Nəsini belə verir. Gördüm, yenə səslənir. Yenə heç gedir. Bir adam da mənə orada bir işarə verir. Bir də infraqsə elədir. Yox, oyanım, babalarımız var, belə, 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 belə. Yenə qışqırır. Banu, oyan, oyan. Yalan olmasın, 5 dəqiqə, 10 dəqiqə məsələdə tək qaldım. Nəhayət, eşitdim ki, kapı səsləri. Amalia xanım gəldi. Və çıxdı, onu rəngi saralmışdı. Oynadıq zəhəmiz. Sonra pərdə bağlandı. Mən soruşdum, Amalia xanım. İnanırsınız, ayı yanına düşeceği alayım. Yüreği tutmuştu. Skoru gelmişti. Tercih yardım gelmişti. Ve bir adam bana burada demir ki, tercih yardım gelmişti. Görün böyleye, görün sahne fedakarlarına, görün aktrisa, tiyatrı sevmeyle o vaziyette tamaşanı tahire salmadı. Hemen tamaşanı ahiraca oynadı. Nəinki səhnəmizdə, axıracaq, o ürək ağrısı ilə. Halbuki həkimlər onu aparmaq istəyirlər. Mən baş əyirəm belə sənətkarlar da vardır. İnsan ömrünü teatrı qurban verir. İnsan özünü sənətə qurban verir. İnsan burada ucalır. Və sonda deyim ki, bu teatr Amalia xanımı qəbul elədi 18-19 yaşlarında. Bu teatr onu 73 yaşında yola çıkıyor. Allah rahmet eylesin. Cezayir'e bu sözü aile yüzler ağzından oğlu Ülgen Muhtar'a vermek sağ olun ki gelmişti bu yıl. Ailemiz için öyle yetkili. İlk növbede ben ülkemizin prezidenti Kenan Hemeli'ydim. Ve birinci vice prezidenti Yenivan Hanım. Derin dinle kararı bildirmek istedim. Biz ailemizin kararına tüm desteğe göre Yeniyen Nazırı'nın sosyal kararına Cenab-ı Hakk'ın kararına çok sağ olun ki geldiniz bugün. Eminim ki belediye çağrı gelecekte de öz tamaşalarıyla bizi sevindirecek ve ananın adını yaşatacak. Çok sağ olun. Gələn aktrisamız 73 yaşında həmin bu səhnələr tanınması ilə oluşur. Biz həmişə onun xatirələrini öz ürəklərimizdə və qarşımızda saxlayacağıq. Amalia xanımın haqqında hələ çoxlu tədqiqatlar aparılacaq, yazılacaq. Teatr sənətinin tədqiqatçıları sözsüz ki, onun adını, onun yaptığı problemler hakkında eserler yazacak, disertasyalar müdafiye edecek. Çünkü o olduğu iz Azerbaycan tiyatr sahnesinde özüne mehsus bir büyük bir layıkiyetli yol gibi öz izini bırak. Ben bir daha
bütün medeniyet için muhakkak anlamda, bütün halkımızın anlamda, ülkemizin rehberliği anlamda, Cenab-ı Hizmeti ve Mekam anlamda, aile özlerine, derin, bilmem, başsağlığı vermeyi isteyerken, sizi inandırırım ki Amali Hanım'ın koyduğu iz, bu halkın yaklaşımda hiç vakit silmeyecek. Aile özlerinin yanına esasen, defne merasimi, onların aile mezarında, hayat yoldaşının yanında geçirilecek ve bugün ve sabahta Heydar Meşidinde üç merasimi görülecektir. Allah rahmet eylesin, şimdi ise bütün aziz dostlar, hanımlar ve cenablar icazet verin aile üzerinde yalarsın ve biz merasimi artık şöyle kalmayalım. Allah rahmet eylesin. Yeah.
bak udobu için ben de isim tarafında udobu dükkan. Ben seni görmedim. Ben zengin olarak danışıp seni geçemeyim. Kabağa gittim. Ha kabağa. Sen kabağa da.
yolu örgən bir dənə, bax, burayla da, çünki oralar qazılıb, yol budur, ha. Yaxşı. Oradan birdən çaşıb, buradan git düşənlər ona, oradan yol yoxdur. Buradan aparırız. Qarım. 166-ın qabağı. Mən asaydı bunlar. Məsələn.
Спасибо.